Salam, Ərbatınsı RTV xəbərin saat 12 buraxılışını rəhmimiz edir. Solun təqdimatında istəyir. Siz əvvəlcə anonslarımızla tanış olaq. 8-ci Qlobal Bakı Forumu davam edir. Cənubi Qafqazda inkişaf və əməkdaşlıq perspektivləri müzakirə edilir. Zəfər yolumuzda 41-ci gün hansı hadisələrlə yadda qaldı? Joe Biden'ı Avropa səfərində müşahidə edən bir nəfər də koronavirus aşkarlandı. Bugün televiziya və radio işçiləri peşə bayramlarını qeyd edirlər. İndisə daha ətraflı. 8-ci Qlobal Bakı Forumu çərçivəsində Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq üçün Perspektivlər mövzusunda 8-ci panel iclası keçirilir. Latviyanın keçmiş prezidenti Vladis Zatdersin moderatorluğu ilə keçirilən panel iclasda 44 günlük vətən müharibəsindən sonra regionda sülhün və inkişafın bərqərar edilməsi üçün yaranmış yeni imkanlar barədə də müzakirələr aparılır. Panel iclasda müzakirələr əməkdaşımız Süleyman Həmidov da izləyir, hazırda o bizimlə canlı bağlantıdadır. Salam Süleyman, buyurun, söz sizdədir. Salam Ramiz, 8-ci Bakı Qlobal Forumunun 3-cü, yəni sonuncu günündəyik. Hazırda günün 2-ci panel müzakirələri keçirilir. Panelin əsas müzakirə mövzusu Qərbi Balkan ölkələrinin gələcəyi ilə bağlıdır. Günün 1-ci panel müzakirələrində isə Cənubi Qafqazdakı müharibədən sonra Cənubi Qafqazdakı inkişaf, o cümlədən sülhlə bağlı olub. Latviyanın keçmiş prezidenti Valdis Zatlersin moderatorluğu ilə təşkil olunan müzakirələrdə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev, Türkiyənin sabiq baş naziri Binəli Yıldırım, o cümlədən Amerikanın Azərbaycandakı keçmiş səfiri Robert Cekuta iştirak edib. Öz çıxışı zamanı Hikmət Hacıyev bildirib ki, Ermənistan öz siyasətini köklü şəkildə dəyişməlidir. Belə ki, hazırda vəziyyət kəskin olaraq dəyişib. Ermənistanın 30 illik işğal siyasəti dövründə Ermənistanın həm müstəqilliyinə, həm siyasətinə, həm iqtisadiyyatına kifayət qədər zərər deyib. Əgər Ermənistan öz iqtisadiyyatını, o cümlədən nüfuzunu dirçəltmək istəyirsə, Azərbaycanla davamlı sülh proseslərində iştirak etməlidir. İki ölkə arasında davamlı sülh Ermənistanın da dirçəlməsinə yardımcı olacaq. İTV Xəbər olaraq forumu izləməyə davam edirik. Növbəti saatlarda sizə daha ətraflı məlumat verməyə çalışacaq. Təşəkkür edirəm Süleyman. Ətraflı məlumata görə digər baxışlarımızda yenidən canlı bağlantıda təfərrüatları elə sizdən öyrənəcək. Zəfər anına saylı saatlar qalmışdı, hələ ki, heç kim bunu bilmirdi və hər kəs ordumuzun uğurlarını həyəcanla izləyirdi. Hesabla isə müharibənin artıq 41-ci günü idi. Tariximizdə bugün hansı hadisələrlə həkk olundu? Gecə boyunca Ağdərə, Ağdam, Xocavənd, Qubadlı istiqamətlərində döyüşlər davam edib. Şəxsi heyət və hərbi texnikasını itirən düşmən geri çəkilməyə məcbur edilib. Döyüş əməliyyatları davam edir. Türkiyənin Bingöl Solhan Spor Voleybol Klubu oyun öncəsi isinmə hərəkətləri zamanı Azərbaycan ordusuna dəstək məqsədi ilə üzərində səninləyik qardaş Azərbaycan sözləri yazılmış köynək geyinir. Qarşılaşma öncəsindəki ısınma hərəkətləri və Solhan Spor'un üzərindəki səninləyiz qardaş Azərbaycan yazılı tişörtlər diqqət çəkiyor. Müdafiə Nazirliyi xəbər verir ki, cəbhənin Qubadlı Laçın istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun atəş zərbələrinə tab gətirə bilməyən düşmən mövqeləri ataraq qaçıb. Məlum olub ki, Ermənistanın müdafiə zolağına yerləşdirilən iki motatıcı alayının bölmələri onlara tapşırılan hədlərə çıxmayıb. Qardaş ölkə Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bunu vətən müharibəsi dövründə də hiss etdik və elə indi də hiss edirik. Türkiyə rəsmilərinin dəstəyi və birliyi çıxışları isə bunun daha bir nümunəsidir.
Türkiyə hər zaman olduğu kimi haqlı mübarizəsində Azərbaycanın yanında olmağa davam edəcək. Bundan heç kimin şübhəsi olmasın. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Azərbaycanın Türkiyədəki səfirliyinin Ankara'da 8 noyabr zəfər günü ilə bağlı keçirdiyi tədbirdə çıxışı zamanı deyib. Bildirib ki, Azərbaycan 30 illik işğala 44 gündə son qoyaraq torpaqlarını geri qaytardı. Qarabağdakı zəfərlə Türkün gücü bütün dünyaya göstərildi. Azərbaycanlı qardaşlarımız yetər artıq deyərək 44 gündə çox şükür büyük bir zəfərə ulaşdılar. Ve işgal altındaki öz toprakları Ermenistan işgalinden kurtuldu. Ve bunun sonunda ne oldu? Bunun sonunda Türk'ün gücü bütün dünyaya gösterildi. Azerbaycan kimmiş? Türk kimmiş? Bunu herkes gördü. Hulusi Akar deyib ki, məqsədimiz ateşkesin devamlılığı ve bütünlükte region için sabitliğin yaradılmasıdır. Sayın Aliyev'in ve Sayın Cumhurbaşkanımızın bu barış elini Ermenistan anlayabilir. Bu barış elini tutarsa bunun sonucunda aynı zamanda Ermenistan'ın da büyük kazançlar sağlayacağını, hem güvenlik bakımından hem refah bakımından çok ciddi ilerleme olabileceğini de yine hep beraber görüyoruz. Bunu herkesin de görmesini istiyoruz. Bu konuda bizim vizyonumuz çok geniş. Gerekirse altılı dahi toplantılar yapmak suretiyle tüm Kafkasya'nın güvenliği ve refahı için çok önemli adımların atılabileceğini de hepimiz biliyoruz. Hulusi Akar Rusya ile Türkiye'nin Birge Monitoring Merkezi'nin faaliyetinden de danışıb. Deyib ki, merkezin faaliyeti intensif şekilde devam etmektedir. Gürcüstanda Zəfər günü münasibətilə rəsmi qəbul keçirilib. Tbilisi'de Azərbaycan səfirliyinin həyətində təşkil edilən tədbirdə Gürcüstan Xarici İşlər Nazirinin birinci müavini Laşadır Səliyə, SOKAR Prezidenti Rövnən Qabdullayev, eləcə də bu ölkədə fəaliyyət göstərən diplomatik korpusun hərbi ataşı aparatının nümayəndələri, Gürcüstan və Azərbaycan parlamentinin üzvləri, iş adamları iştirak ediblər. Tədbirdə çıxış edən Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev bildirib ki, ölkəmiz 44 günlük müharibə nəticəsində beynəlxalq səviyyədə tanınmış sərhədlərini bərpa edib, BMT Təhlükəsizlik Şurasının 27 il kağız üzərində qalmış 4 qətnaməsini yerinə yetirib. Səfir müharibə zamanı Azərbaycanın göstərdiyi həmrəlliyi və mənəvi dəstəyə görə Gürcüstan hökumətinə təşəkkür edib. Dövlət Neft Şirkətinin prezidenti Rövnən Qabdullayev isə bildirib ki, Gürcüstana qoyulan investisiyanın həcmi 1 milyard 200 milyon dollara çatıb. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'ın Avropa səfərində müşahid edən bir nəfərdə koronavirus aşkarlanıb, bu barədə Ağ Evdən açıqlama verilib. Həmin şəxs karantin müddəti bitənə də Glasgow'da qalacaq, lakin onun kimliyi barədə açıqlama verilməyib. Həmçinin bildirilib ki, nümayəndə heyətinin tərkibində olan həmin şəxs Biden'lə yaxın təmasda olmayıb. Yay mövsümündə Lerikin kəndlərinə müxtəlif bölgələrdə saysız hesabsız istirahətə gələnlər olsa da, payız və qışda nəinki turistlər bura gəlmir, heç kəndlilər özü bəzən rayon mərkəzinə çıxa bilmirlər. Buna səbəb isə bəzi kənd yollarının bərbat halda olmasıdır. Əməkdaşımız Rəhman Məlikov ilə belə problemli kəndlərdə olub. 4-5 nəfər sərnişin tutumu olan avtomobilə 7-8, hətta 10 nəfər kənd sakini minir. Buna səbəb isə kəndin keçilməz yollarından qış və payız aylarında yalnız bu tip avtomobillərin hərəkət edə bilməsidir. Söhbət Lerikin Şivlə və Bilevər kəndindən gedir. Kənd sakinləri deyirlər ki, bəzən belə avtomobillərin də bu yollarda hərəkəti mümkünsüz olur və 3 kilometrə yaxın palçıq yolunu onlar piyada qət etmək məcburiyyətində qalırlar. Bu kəndə keçmək üçün 2 kilometr, 3 kilometr yoldur. Bu yolu getmək üçün bizə problemdir. Ona görə ki, həm sel olanda çaydan keçə bilmirik, həm də ki, yolumuz bərbat haldadır. Bu yolu, məsələn, düzəldə də bilmirik də. Müvəqqəti olaraq əllə düzəltmişik. Müəyyən qədər gediş-gəlişimiz müəyyən qədər var. Amma çətin vaxtlarda çox biz üçün problem olur. Keçilməz yollar sakinlərin bir qisminin qonşu rayonlara köçməsinə belə səbəb olub. Qalanlar da kəndin ahı sakinləridir. İki kənddə təqribən 95-100 evdir. Bircə dənə evdə bir dənə cavan uşaq tapa bilməsən, çünki şərait yoxdur burada, prospektiv yoxdur burada, dolanışa yoxdur deyə, nəyin ucubatından? Yolun ucubatından. Elə bir yerdə yaşayırıq ki, nə təsərrüfatımızı yerləşdirə bilirik, bir yerə çıxara bilirik, nə dolanışımızı qura bilirik. Balaca yağış yağdı, babudur.
Məsələ ilə bağlı Lerik rayon icra hakimiyyətindən bildirildi ki, Şivlə, Biləvər, eləcə də digər kənd yollarının əsaslı yenidən qurulması regionların sosial-iqtisadi inkişaf planına daxil edilib, vəsait ayrıldıqca mərhələli şəkildə kənd yollarına asfaltın çəkilməsinə başlanacaq. Rəhman Məlikov, İTV Xəbər, Lerik. Davam edir. Əzərişıq Açıq Səhimdar Cəmiyyəti Kəlbəcərdəki yenidən qurma işlərini qarşıdakı həftələrdə tam yekunlaşdıracaq. Qurumun paylaşdığı görüntülərdə Kəlbəcərdəki yolların kənarında yeni dayaqların bastırıldığı, 10 kilovoltluq izolyasiyalı və mühafizə olunan kabellərin çəkildiyi göstərilir. Səhimdar Cəmiyyətinin əməkdaşları tərəfindən ərazidə Sovet dövründən qalan və istifadəyə yararsız dayaqlar çıxarılıb. Xətlər yeni qurulan 110-35 kilovoltluq Kəlbəcər yarımstansiyasından qidalanır. Çətin keçilən dağlıq relyefə malik olması Kəlbəcərdə energetiklərin fəaliyyətini çətinləşdirib, kadrlardan da göründüyü kimi rayonun Çopurlu kəndi ərazisində 35 kilovoltluq xəttin çəkilişi üçün yol infrastrukturunun olmaması energetiklərə məcbur edir ki, ilk olaraq yol çəkilişini həyata keçirsinlər. Tarixi səfərimizin il dönümü ərəfəsində şəhid Mübariz İbrahimovun adını daşıyan Biləsuvar Bağça Məktəb Lisey kompleksində böyük qələbəyə həsr olunan açıq dərs keçirilib. Mərkəzdə şəhid ailələri və ictimai nümayəndələri iştirak ediblər. Daha sonra şəhid ailələri ilə baş tutan görüşdə 44 günlük vətən müharibəsindəki qələbənin əldə olunmasında xalq dövlət birliyindən söhbət açılıb. Bildirilib ki, yaxın günlərdə liseydə şəhid övladları ilə yanaşı qazi övladları üçün də xüsusi layihənin həyata keçirilməsi gözlənilir. Qazi evlatları üçün güzəştlər müəyyənləşdirilir. Biz bir daha hələ baxacaq. Görək, onların da deməli təhsil pulsuz təhsilə cəlb olması istiqamətində nə işlər görə bilərik. Bütövlükdə o körpə uşaqlar bağça kompleksində deməli təlim tərbiyə alırlar və biz çalışacağıq ki, və mən artıq tapşırıq verdim ki, məktəbin direktoruna ki, bütövlükdə onların hamısının gələcəkdə bu təhsil kompleksində usul təhsil alması üçün şərait yaradılsın. Və sonuncu xəbərimiz 6 noyabr Azərbaycan Televiziyası və Radiosu günündə 1926-cı il noyabrın 6-sında Bakı şəhərində radiostansiyanın istismara verilməsi ilə ölkəmizdə ilk dəfə radio proqramı efirdə yayımlanıb. Məhz bugün Azərbaycan Televiziyası və Radiosu günü olaraq televiziya və radio işçilərinin peşə bayramı kimi qeyd olunur. Polad bloklardan yığılmış 180 metrli ilk televiziya qülləsi Bakı şəhərində 1956-cı ildə qurulub. Həmin ilin fevralın 14-də ilk dəfə TV verici vasitəsilə ağ-qara təsvirdə ASTV bir proqramı efirə çıxıb. Hazırda Respublika ərazisində 100-dən çox radio-televiziya yayım stansiyasında istismar olunan 126 radio verici vasitəsilə 13 ümumrespublika radio proqramı FM diapazonunda yayımlanır. 2020-ci il dekabrın 31-dən isə radio-televiziya yayımının təşkili Şuşa Xankəndi şəhərləri, habelə Xocalı və Ağdam rayonlarında bərpa edilib. Şuşa radio-televiziya yayım stansiyasında rəqəmli televiziya yayım avadanlığı, anten feeder sistemi və 10 TV kanalının peykdən qəbulu üçün baş stansiya avadanlığı qurulub. İstismara verilib. Artıq ictimai televiziya, Azərbaycan televiziyası və digər telekanallar Şuşa, Xankəndi şəhərləri və Xocalı, Ağdam, Bərdə rayonları eləcə də ətraf yaşayış məntəqələrində yayımlanır. Hazırda işğaldan azad olunan digər ərazilərdə radio və televiziya yayımlarının bərpası istiqamətində də işlər davam etdirilir. Və biz də öz həmkarlarımızı bugün münasibəti ilə təbrik edirik. Mənim bu saatə səki atıracaqlarım bu qədər. Saat 15 buraxılışında yenidən görüşəcək. Efirimizdə isə artıq idman yeniliklərə davam etdirir. Həmkarım Fəridə xanım artıq studiyadadır. Salam Fəridə. Salam Ramiz. Buyurun, söz sizdə, hansı yeniliklər var? Ramiz, Kuba əsilli boksçumuz Alfonso Dominguez dünya çempionu olub, üstəlik 100 min dollarlıq da pul mükafatına sahib çıxıb. Bunu yanaşı bildiyiniz kimi paytaxtımızda cüdo üzrə böyük dəbirgə turnirinin ikinci yarış günündə ötən gün cüdoçularımız 3 medal qazandılar. Bugün isə 11 cüdoçumuz mübarizəyə qoşulub. Bununla yanaşı futbol azarkeşlərini sevindirəcək bir məlumatımız da var. Bugün ictimai televiziya vasitəsilə Manchester derbisini izləyə biləcəklər. Bu və digər xəbərlər az sonra. Uğurlar arzu edirəm və bərabər izləyirik. Təşəkkürlər.